Bakıda dünya çempionu Zaur Yusifovu qətlə yetirməkdə şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə hüquq mühafizə orqanlarından məlumat verilib. Bildirilib ki, hadisəni törətməkdə şübhəli bilinən 2000-ci il təvəllüdlü Samir Şirəliyev polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Məlumata görə Şirəliyev kriminal aləmdə Emin 444 kimi tanınan Emin Səfərovun xalası oğludur. Qeyd edək ki, ötən il mayın 10-da Bakının Binəqədi rayonu 6-cı mikrorayon ərazisində yerləşən İsrafil Həşimov küçəsində masallı sakini 1988-ci il təvəllüdlü Emin Səfərov öldürülüb. Hadisə yerinə gələn hüquq mühafizə orqanları əməkdaşları Səfərovun qan gölməçəsinin içində meydini aşkar ediblər. Onun bədənində 78 bıçaq xəsarət aşkar olunub. Polisin keçirdiyi əməliyyat nəticəsində cinayəti münaqişə zəminində törətməkdə təqsirli bilinən Zaur Yusifov və Həsən Tağıyev həbs edilib. İstintaq araşdırması zamanı məlum olub ki, qətlə yetirilən Emin Səfərov kriminal aləmdə Emin 444 ləqəbi ilə tanınıb. Xatırladaq ki, kickboks üzrə dünya çempionu Zaur Yusifov Emin Səfərovun qətlinin sifarişçisi, qətlin icraçısı isə Həsən Tağıyev olub. Belə ki, Yusifov sələmə pul verməklə məşğul olub. Elə hadisənin törədilməsində səbəb də sələmə pul vermək üstündə yaranıb. Bu mübahisə sonda dəhşətli qətlin baş verməsi ilə nəticələnib. İstintaq orqanı tərəfindən Zaur Yusifov və Həsən Tağıyev barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Qeyd edək ki, qətlə yetirilən Emin Səfərov kriminal aləmdə Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifovun yaxın adamı olub.